Tovuz rayonunun Dondar Kuşçu kentinde Noyabr ayının 21'inde kentteki toydan bir gün sonra itkin düşen ve 2 gün evvel yanmış meydi tapılan 10 yaşlı Nermin'in görüntüleri nümayiş olunub. Big Az Baku WS'e istinaden haber verir ki, verilişin dünenki bırakılışında Nermin itkin düşmesinden bir gün evvel iştirak ettiği toyda rəqs etdiyi görüntülər efirə verilib. Vəhşicəsinə qətlə yetirilən az yaşlının görüntülərini hər kəs göz yaşları ilə izləyib. Qeyd edək ki, 2010-cu il təvəllüdlü Quliyeva Nərmin Şərif qızının axtarışları hüquq mühafizə orqanları ilə yanaşı Səni Axtarıram proqramında aparılırdı. Xoşqədəm Hidayət qızı az yaşlının tapılması üçün araşdırmalar aparırdı.